Martın 29-unda Avropa Azərbaycanlıları Konqresinin təşəbbüsü və təşkilatçılığı ilə Azərbaycana qarşı soyqırımı və vandalizm aktlarına siyasi qiymət verilməsi istiqamətində Avropa məkanında səylərin konsolidasiyası mövzusunda beynəlxalq konferans keçirilib. Konferansda Avropada fəaliyyət göstərən siyasi ekspertlər, beynəlxalq jurnalistlər, bir sıra Avropa ölkələrinin parlament üzvləri, Azərbaycanın Avropada fəaliyyət göstərən səfirləri, Milli Məclisin üzvləri, Diaspor Komitəsinin rəhbəri, eləcə də media qurumlarının nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Avropa Azərbaycanlılar Konqresinin prezidenti Sahil Qasımov konfransın 31 mart Azərbaycanlıların soyqırımı günü ərəfəsində keçirilməsinin vacibliyini vurğulayıb. Litvalı hərbi jurnalist Richard Lapaitis, Qırğızıstanlı politoloq, ictimai siyasi xadim Toktayim Umitaliyeva, Rusiyalı politoloq Yevgeni Mikhailov, İsraildən olan siyasətçi Yosif Şagal, Suxumi Dövlət Universitetinin professoru, tarixçi alim, politoloq Quran Marxulya, Latviya Seyminin deputatı Roman Naudinş və başqa natiqlər erməni vandalizminə beynəlxalq səviyyədə qiymət verilməsinin vacibliyindən danışıb, Azərbaycanın böyük qələbəsinin dünyaya nümunə olduğunu bildiriblər. Qarabağda tarixi və ekoloji irs tam olaraq dağıdılıb. Ermənilərin çoxlu sayda səngər qazması, müdafiə qurğuları tikməsi məni çox heyrətləndirdi. Bilirsiniz, bu 30 ildə onlar təkcə azərbaycanlılara qarşı yox, həm də özlərinə qarşı bir qorxu hissi ilə yaşayıblar. Onlar Qarabağda insanları öldürməkdən başqa heç nə etməyiblər. Bu dəhşətlər adamı heyrətə gətirir. O şu qaldı Xocalı faciəsinə. Mən 1992-ci ildə Ağdamda olanda ora gətirilən meyitləri gördüm. Dəhşətli mənzərə idi. Onlar uşaqlara da aman verməmişdilər. Tədbirdə Real Televiziyasını təmsil edən Kamran Qasımov da çıxış edərək, konferans iştirakçılarının diqqətini erməni terroruna məruz qalan tarixi mədəni abidələrə yönəldib. 31 marta əslində 31 mart erməni vandalizminin yalnız bir fraqmentidir və bu təkcə bir xalqa qarşı yönəlməyib. Bu həm də dünyanın maddi mədəni irsinə, tarixi mədəni abidələrinə qarşı yönəlmiş vandalizm aktlarıdır ki, biz bunu dəfələrlə Ermənistan tərəfindən görmüşük. Son vaxtlar Qarabağda aparılan monitorinqlərə toxunmaq istəyirəm. Bu, Azərbaycan prezidentinin birbaşa tapşırığı əsasında həyata keçirilir və təsəvvür edirsiniz ki, qeydiyyatda olan elə abidələr var ki, onlar monitorinqlər zamanı tapılmayıb. Yəni, biz bunları Real TV olaraq mütəmadi izləyirik və görürük ki, əslində Qarabağdakı abidələr təkcə özününkləşdirilməyib, həm də tamamilə dağıdılıb. Və hətta 2018-ci ildə Xarici İşlər Nazirliyi bildirmişdi ki, Azərbaycanın Qarabağdakı 738 tarixi abidəsi demək olar ki, tamamilə talan edilib. Və ekspertlər bildirirlər ki, ermənilər 30 il ərzində Qarabağda maddi mədəni abidə adı altında yüzlərlə hərbi obyekt inşa ediblər. Cəbrayılda 2017-ci ildə yenə də tarixi dini abidə adı altında bir hərbi obyekt inşa olunub və bugün ermənilər dünyaya car çəkirlər ki, güya həmin obyekt tarixi dini abidəymiş və o bizim tərəfdən dağıdılıb. Və bütün faktlar, sübutlar da göstərir ki, əslində bu sadəcə olaraq ermənilərin növbəti təxribatıdır. Mən bir məsələyə də diqqəti çəkmək istərdim. Nədənsə bu 30 il ərzində Azərbaycan dəfələrlə UNESCO-ya müraciət edəndə ki, gəlin, monitorinqlər keçirin həmin ərazilərdə, qoyun dünya tam olaraq məlumat əldə etsin, onlar səslərini belə çıxartmadılar. Amma 30 ildən sonra biz görürük ki, bir canlanma var dırnaq arası və əlbəttə ki, dünya ictimaiyyətinin, beynəlxalq ictimaiyyətinin və UNESCO kimi beynəlxalq təşkilatların erməni vandalizminə bu səviyyədə susması əlbəttə ki, çox böyük bir təəssüf doğurur və mən onu da mütləq şəkildə qeyd etməliyəm ki, əslində beynəlxalq ictimaiyyət bu vandalizm aktlarına mütləq şəkildə öz qiymətini verməlidir. Мировое сообщество наконец-то узнал правду о геноциде, о вандализме не только против людей, но и против наследия.